Bənəniyar hadisələrinin üzərindən 12 il keçir. 5 yanvar 2010-cu ildə Naxçıvan Muxtar Respublikası Daxili İşlər Naziri Əhməd Əhmədovun başçılığı altında Culfa rayonunun Bənəniyar kəndinə əməliyyat təşkil edilib. Rəsmi məlumata görə əməliyyatın səbəbi kənddəki polis bölməsinə hücum olsa da, dövrü mətbuatın və əhalinin iddiası kəndin Naxçıvan Muxtar Respublikası daxilində qəbul edilən bir sıra qərarların icrasına müqavimət göstərməsi və Aşura günü kənd sakinləri ilə Muxtar Respublikası səlahiyyətləri arasında dini ritualların yerinə yetirilməsi üstündə baş tutan münaqişədir. Əməliyyatdan dərhal sonra kəndə giriş-çıxış bağlanılıb, telefon əlaqəsi məhdudlaşdırılıb. Zorakılıq halları ilə bağlı iddialar yerli icra hakimiyyəti tərəfindən qəbul edilməsə də, kəndə getmək üçün Naxçıvana səfər edən hüquq müdafiəçiləri dərhal geri qaytarılıb. Hadisə nəticəsində Azərbaycan Xalq Cəbhəsi Partiyası Culfa Təşkilatının sədri Rıza Nuriyev də daxil olmaqla 2 nəfər həyatını itirib. Saxlanılanlardan bir neçə şəxsə isə cinayət işi açılıb. Bu qanlı hadisə zamanında beynəlxalq aləmdə də böyük əks-səda yaratmışdı. Onuncu il yanvarın 5-də Culfa rayon Bənəniyar kənd sakinlərinin bir neçə gün davam edən etiraz aksiyalarını yatırmaq üçün yerli hakimiyyət kəndə silahlı qoşun və texnikalar yeritdi. Kəndə baskın edən maskalı polis və daxili qoşun qüvvələri uşaq, qadın, yaşlı demədən dinç sakinləri döyüb kütləvi həbs etmişdi. Onlara həbsxanada ağlasığmaz işgəncələr verildiyi bildirilirdi. Həmin baskında iştirak etmiş polis zabitlərindən biri Bənəniyar hadisələrinin il dönümü ilə bağlı gündəlik Naxçıvana müsahibə verib. Onun canlı şahid kimi açıqlamaları hadisə ilə bağlı qaranlıq qalan bəzi məqamlara aydınlıq gətirir. Dinç sakinlərə qarşı polis zorakılığını detallı izah edir, indiyə kimi səslənən bəzi ittihamları təsdiqləyir. Onun açıqlamalarından öncə Bənəniyar hadisələrinə gətirib çıxaran səbəblərə qısa nəzər salaq. 2008-ci ildən bəri yerli hakimiyyət Muxtar Respublika ərazisindəki bütün çayxanaların, dükanların, kiçikli böyüklü bütün ticarət mərkəzlərinin sökülməsinə qərar vermişdi. Çayxana və digər ictimai yaşa obyektlərinin sökülməsi, narazi insanların bir yerə toplaşmasının qarşısını almaq, insanların gözünü qorxutmaq üçün idi. Əhaliyə məxsus ticarət obyektlərinin sökülməsində isə məqsəd Naxçıvandakı biznesi tam olaraq yerli hakim Ailə Talıbovların nəzarətinə keçirmək idi. Qısa müddət ərzində bütün kənd, qəsəbə, rayon mərkəzlərindəki yaşa və ticarət obyektləri polisin müşayiəti ilə uçurularaq yerlə bir edildi. Baş verənlərə demək olar ki, heç kim etiraz etmək gücündə deyildi. Lakin hakimiyyətin heç bir çərçivəyə sığmayan bu addımına Bənəniyar kəndi tabi olmaq istəmirdi. Kənd sakinləri direniş göstərərək Bənəniyardakı obyektlərin sökülməsinə imkan vermirdi. Qanunsuzluğa boyun əyilməsi kəndi hakimiyyətin qəzəbinə tuş gətirmişdi. Elə buna görə də kənddən qisas almaq üçün məqam gözlənilirdi. 2008-ci il dekabr ayında Bənəniyarda aşura mərasimləri keçirilərkən polis və kənd sakinləri arasında qarşıdurma yaşandı. Yerli hakimiyyət bu cür kütləvi mərasimlərin keçirilməsinə də qadağa qoymuşdu. Polisin bir neçə bənəniyarlını həbs edib işgəncə verməsi kənd sakinlərini qəzəbləndirməyə başladı. Bu səbəbdən kənddə fasiləsiz aksiyalar başladı. Bundan istifadə edən yerli hakimiyyət yanvarın 5-də kəndə qoşun yeritdi və nəticədə haqsızlığa boyun əyməyən sakinlərdən amansızlıqla qisas alındı. Hadisə baş verən günün səhəri kənddəki bütün obyektlər, çayxanalar, kompüter evləri və dükanlar ağır texnikalarla sökülüb yerlə bir edildi. Kənd sakinlərinə qarşı əməliyyatda yaxından iştirak etmiş, təhlükəsizliyi baxımından adının çəkilməsini istəməyən keçmiş yüksək vəzifəli polis zabiti deyir ki, Naxçıvan Ali Məclisində kəndə baskın edilməsi planı üzərində hələ çoxdan müzakirə gedirmiş. Naxçıvan Daxili İşlər Nazirliyində işləmiş həmin şəxsin sözlərinə görə, aşura qarşı durması bu planın həyata keçirilməsinə bəhanə olub. Keçmiş zabit baskın gününü belə xatırlayır. Stat: Bizi təcili evdən çağırdılar. Gedəcəyimiz yeri də deməmişdilər. Bu cür məsələlərə əvvəldən demirlər. Əməliyyata şəxsən başçılıq edən Naxçıvanın o vaxtki Daxili İşlər Naziri Əhməd Əhmədov hücumdan bir neçə saat öncə özü bir neçə nəfərlə birlikdə kəndə getmişdi. Biz isə Bənəniyarın aşağısında, Saltaq kəndində hazır vəziyyətdə gözləyirdik. Əvvəlcədən iki qadın hazırlamışdılar ki, nazir kəndə gələndə ona hücum edib daşlasınlar. Əslində qurulmuş bir iş idi. Bu da kəndə hücum etməyə bəhanə yaradacaqdı. Nazir kənddə çıxış edəndə həmin iki qadın ona daş atdı. Ondan sonra bizi aşağıdan çağırdılar, biz də qalxdıq. Kəndə müasir silahlarla, antiterror əməliyyatları üçün istifadə olunan güllə keçirməz maşın olan Kobra, ştormlarla baskın edildi. Göstəriş verdilər ki, qarşınıza çıxanı aman vermədən dubinka ilə vurun, beyni tökülsün yerə. Baxmayın ki, bu qonaqdır, yoxsa kənd sakini. Nazir şəxsən pistoletini çıxarıb başımızın üstünə tutdu və dedi ki, uşaqlara belə rəhm edən polisi şəxsən özüm güldələyəcəm. Əməliyyata Daxili İşlər Nazirliyi və Daxili Qoşunlar cəlb olunmuşdu.
Muxtar Respublikadakı bütün rayonların polis idarə və şöbələrinin əməkdaşları Naxçıvan şəhərinə toplanmışdı ki, lazım olsa onlar da köməyə çağırılsın. Statın sonu. Keçmiş Sabit deyir ki, kəndə baskın edən polis və daxili qoşun əməkdaşları iki hissəyə bölünmüşdü. Axtarış və cəza dəstələri. Stat. Axtarış qruplarına siyahı vermişdilər. Bizə belə demişdilər ki, siyahıda adı olanlar İran agentləridir və onlar dövlət çevrilişində günahlandırırlar. Sonradan anladıq ki, öz cinayətlərinə haqq qazandırmaq üçün bizi qəddarlığa, psixoloji hazırlamaq üçün belə deyilmişlər. Hücum zamanı kənddə hamı bir-birinə qarışmışdı deyə adamları siyahı ilə axtarırdıq. Mən axtarış dəstəsinə düşmüşdüm. Əlimizə uzun siyahı verilmişdi ki, qapı-qapı düşüb adı olanları tapıb çölə çıxaraq. Biz tapdıqdan sonra isə cəza dəstəsi gəlib uşaq böyük bilmədən amansızca döyüb maşınlara basıb böyük düz təcridxanasına aparırdı. Ağır xəstəni belə yatağından çıxarıb huşu gedənə kimi döyüb bir də atırdılar yatağına. Kənddə qan su yerinə axırdı. Döyülənlərin qanı hər yer bürümüşdü. Ananın yanında oğlu döyüb təhqir edirdilər. Arvadın yanında əri. Döyəndən sonra cəmaatı minik maşınlarına doldurub aparırdılar təcridxanaya. Kiçik minik maşınlarına 10 nəfər, 15 nəfər basırdılar kibrit çöpü kimi. Statın sonu. Müsahibimiz deyir ki, hücum zamanı qarşılaşdığı bir hadisəni heç vaxt unutmayacaq. Stat. Biz bir həyətin yanından keçəndə Nazir Əhmədov doğruda idi. Əlində pistolet durmuşdu ki, cəmaata rəhm edən polisləri vursun. Mənə dedi ki, deyəsən bu həyətdən səs gəlir, gedib yoxlayım. İçəri girib baxdım ki, səs həyətdəki tualetdən gəlir. Qapını açanda gördüm ki, gənc bir ana 6-8 yaşlı aralığında 3 uşağını da yanına alıb burada gizlənib. Bu ailənin də adı siyahıda idi. Ələ keçsələr uşaq böyük bilmədən vəhşicəsinə döyəcəkdilər. Qapı açılan kimi qorxu içindəki ana və uşaqlar yalvarıcı baxışlarını mənə zillədilər. Təsəvvür edə bilməzsiniz o səhnəni. Onların baxışlarını heç vaxt unutmayacağam. Həmin an özümü güllələmək istəyirdim. Dedim ki, səsinizi çıxarmayın, qalın yerinizdə. Nə olar olar. Həyətdən çölə çıxıb nazirə dedim ki, heç kimi tapa bilmədim, deyəsən qaçıblar. Oradan uzaqlaşdıq. Bir neçə ay sonra bu məsələnin üstü açılanda uşaqları və ananı qorumaq üçün yalan dediyimə görə Nazir Əhmədov şəxsən mənə işgəncə verdi. Daha sonra işdən qovdu. Statusum. Həmin gün 100-ə yaxın kənd sakini kütləvi şəkildə saxlanılaraq böyük düz təcridxanasına aparılıb. Müsahibimiz deyir ki, Nazir Əhməd Əhmədov saxlanılanlara şəxsən işgəncə verib onları təhqir edilmiş. Stat. Nazir saxlanılanların barmaqlarını qapı arasına qoyub sıxırdı. Dubinka ilə döyürdü, söyüb təhqir edirdi. Qadınlı kişili soyunmağa məcbur edirdi. Məcbur edirdi ki, kəndlilər bir-birinin üstünə tüpürsün, şillə ilə bir-birlərini vursun. Bir sözlə, Talıbov hakimiyyəti Azərbaycan tarixinə yazılacaq utanc verici, dəhşətli işgəncələrlə yadda qalan bir hadisəyə imza atdı. Əhməd Əhmədov burada bir icraçı idi, qəddar bir icraçı. Hər şeyin planı isə yuxarıda çizilmişdi. Məqsəd qisas alıb digərlərini qorxutmaq idi. Statın sonu. Hadisə nəticəsində Azərbaycan Xalq Cəbhəsi Partiyası, Culfa Təşkilatının sədri Rıza Nuriyev də daxil olmaqla 2 nəfər həyatını itirib. Saxlanılanlardan bir neçə şəxsi isə cinayət işi açılır. Rəsmi məlumatlara görə hadisəyə səbəb kənd cəmaatının Culfa polis bölməsinə hücum etməsi göstərilir. Kənd sakinləri isə deyilənləri təkzib edərək bunu kəndə hücum etməklərinə haqq qazandırmaq üçün hakimiyyətin uydurması adlandırıb. Bərənyarda baş verənlər beynəlxalq aləmdə də əks səda doğurmuşdu. Hadisədən bir neçə gün sonra Amerika Birləşmiş Ştatları və Norveçin Azərbaycandakı səfirliklərinin əməkdaşları məsələni araşdırmaq üçün Naxçıvana səfər etmişdi. Lakin onlar Bənənyar kəndində öyrədilmiş naməlum şəxslərin hücumuna məruz qalmışdı. Bundan sonra hər iki səfirlik bəyanət verərək hadisəni pislədi və hökumətdən öz diplomatlarının təhlükəsizliyinə təminat istədi. Bu bəyanat Azərbaycanla adı çəkilən iki ölkə arasında beynəlxalq qalmaqala səbəb olmuşdu. O vaxt bir çox beynəlxalq hüquq müdafiə təşkilatları da polisin Bənənyar kəndinə hücumunu və davranışını pisləyən kəskin bəyanatlar vermişdi. Əməliyyata şəxsən rəhbərlik etmiş Əhməd Əhmədov 18 iyun 2021-ci ildə Naxçıvan Hərbi Məhkəməsinin qərarı ilə Cinayət Məcəlləsinin 179.4-cü, yəni mənimsəmə, xüsusilə külli miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə ittiham edilərək 11 il azadlıqdan məhrum edilib. Vasif Talıbov isə hələ də Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədridir. Videonu paylaşmağı və kanalımıza dəstək olmaq üçün abunə olmağı unutmayın.